Ümid Aslan kanalından hər kəsə salamlar, mən Ümid. Bugünkü videomuzda Granny videosunu çəkirik. Uzun zamandır video gəlmirdi. Bilirəm, dərslər falan vardı. Vaxtım da var idi, prosta həvəsim yox idi çox çəkməyə. Biraz vaxtım olurdu, hər neysə. Vaxtım olduqca video çəkəcəm, həvəsləndim ki, qayıdacam. Qayıtdım da belə deyək, saylıq bir ara verilmişdim. Nəsə, başlayaq. Video çəkirəm yanvarın 3-ü saat 21:28-də. Normalda oynayaq. Mahnı qalsın. Qrafikə gördüyünüz kimi. Və başlayırıq. Qoxu videoları gələcək, plastə əlavə eləyəcəm. Yəni bir də qovluq açacağım, orada qoyacağım, baxasız deyə. Video bəyənərsiniz inşallah, yəni xoşunuza gəlirsə inşallah bəyənərsiniz. 9000 izlənməmiz olub, 9200 daha doğrusu. İzlənmə sayımız 10000-i keçsin, abunəmiz də 1000 olsa çox yaxşı olar. Abunəmazdır. Xayş edirəm, abunə olub paylaşın, izlənməmiz artsın. YouTube-da pul qazansa mən çox qəşəy şeylər edirəm. Aman. Gördü. Sizi bir gördü. Mən yıxılmağı xoşlamıram. Onun üçün çıxacam oyundan bir dərə yıqacam. Çünki o axsamaq elə pisdir. Yaddan çıxdı orada şey olduğu. O qıcırtı səsi. Taxtaların xarab olduğu. Normal moddaymış. Normal modda ona çox xoşlamıram. Bir de o qıcırtı olmasaydı yaxşı olardı. Çox çünki bilmiram qıcırtıların yerini. Nəsə evin ortasındaydı o pişim. Nəsə getdik. Qranylə əvvəl qorxurdum, indi isə heç bir qorxu yoxdur. Bilmədiyim oyunlar, qorxduğum oyunlar da var deyək. Evil Nun məsəlisin qorxuram, çünki oyunu bilmirəm. Reski qarşıma çıxır. Biraz bilirəm, o da təmiz yadımdan çıxır. Mürəkkəbdir biraz mənə görə. Adamın belə çox pis səsi var belə. Onun üçün qorxuram. Oyunu bilmirəmsə, mən qorxarım həmsə, tanımaram. Kapı açtı. İnşallah səssizdir. Getdi deyəsən bu tərəfə. Ayda. Qoyacaqsın. Of, qala düşmədi, qutulu. O, bura qədər gəlsin. Usta, bura kimi, orada olan sındırdı. Bura gəlsin, sonra bunu aşırdasam, tezcə bura gəlsə, təzdən bunu buqatım. Maşına weapon key çıxsa yaxşı olur. Baxın, sürətlidir bir anda, normalda da sürətlidir. O, weapon keyfiyyəsi. Qoy gəlsin. Olmadı maşınla qasaran. Ya da hansı ilə oldu. Haydi o qalabı yuxarı tələ qoyub. Yuxarı tələ qoydu pisdir. Tələyə ilişdim pis o. Sürəti gəlir tapsa tapaq. Mən də rəs dedik sənə. Gəl. Sən gir qabaşa. Abi yox, yadımdan çıxdı axı bura qoymuşum. Unutqanlıq. Qutalar, qutalar, qutalar.
Eyvah. Demek... Sese gələr, yəqin ki gələr də bu testəsini. Rəsin deməli buradakı konserva yaşadacağım, sonra oradan kanalizasiyaya düşəcəm evin. Orada da o qədər gizli qapıdakı vurma açılsın. Sonra gözləyək. Lan kimi yək. Lan açıldım ikon. Bir dəfə oyunu oynayan vaxt da. Bunun burada bayıldı, mən də buradayım. Bu, buradan çıxanda vurdu, elə pis qoxmuşdum ki, iki oynayanda. Sürətli sənə dostum. Da var. 60, 59, 58, 50. Tez. Orta bir kanallar kimi. Elbette ki peş aşağı deyilir. Alda. So. Oh. 40 saniyemiz olar. Ya da 30 lira. Çatdıralım. Belə halda doğulur, mən bilən öldüyü yerdə doğulur. Çünki öldüyü yerdə doğulduğun görmüşəm. Bir dəfə də gəlsin. Bura çağırın dostlar, ona kimi mən gözləyərəm. Dostlar səsi gəldi, tulladım bura, haldasa gəlmiş olmalıdır. Yuxarı çıxım, oradakı əşyaları götürüm. Bu qalsın elə burda, çox problem deyil. Sonra boş otaqlarda yoxlayın. Qoy bura gəlsin. Zəhmət olmasa indi videoyu bəyənə bilərsiniz. Xahiş edirəm. Yəni, əlbəttə xoşlasanız, istəyirsinizsə videonun sonunda bəyənə bilərsiniz. Videonun sonunda da bəyənərsiniz, özünüz bilin. Getməyəsə. O bug oldu yolda, düşə getir. Geçer, öldü. Bak olsa orada kalacak. Ay yukarı. Hayda. Olan kalan vaxtımız var, o da gedirik. Burada doğulur. Ya burada doğulur ya da köldüyü yerdə doğulur. Mən bilən böyük ehtimal burada doğulur. Bir axt dedim ki, öldüyü yerdə doğulur, səhv yerdə dedim. Tam fikirləşdim. Qutuda baxmışdım, burada doğulmuşdu. Amma 2 dəqiqədən sonra. Sübut eləyə bilərəm. Çünki 2 dəqiqədən keçəndən sonra yenə oynatdım bir vaxtda. Mən buralarda gəzirdim. 2 dəqiqən vaxtı doldu, arxamda doğuldu bura. Vurdu. Nə səs işitdim, nə bir şey, yəni vurdu da belə. Qox, şok oldum. Sonra bildiyim ki, öldükdən sonra burada doğulur. Səsi gəldi. Səsini işitdik. Doğuldu, orada yaxındaydı. Gəli, çox yaxındaymış ha. Getdi.
Bir de kapı açtı sıkıntıdır. Çünkü bura qaraşa gələ bilər. Ayda. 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 Bak bir şey oldu ye. Mertul ya. Patladı. Gel sen hamamda pişirey bunu. Sen de mal. Pişir de yeter, pişir. Daha çok şey kaldı. Şimdi yazacağımız atacağız. Danışamadım. Mehmet de ne olur danışabilmeden. Size artık lazım değil. Bu adam. Çoğay halda doğulacaq. Mən o gözləyəcəm. Bu səfər də bir siz halda doğulur. Bir də burada doğulur. Yeni güncəllənməyə görə ya burada doğulur. Buradan o tərəfə getdi. O bir otağa. Yuxarı çıxdı. Yox, pəncərədən gördüm. Qapıdan, qapının girişində. Səhv bir də burada pişirək. Maşınla qaçacağım mən bilə. Çünki maşını təmir edir. Gəl. Video yüzüm belə edirəm ki, çox vaxt getməsin. Getdi özün yuxarıda çıxdı, gəldi geri zəkalı. Qalağa gəldi orda. Bir də dostlar, mən video çəkəndə başqa ümid oluram. Danışıq tərzi falan filan hamısı dəyişir, danışa da bilmirəm. Gəldi yer. Getdik. Mən görü bir. Yuxarıdakı tokalın keçirəm yuxarı. Sən piş. Qoy bu orada qalsın. Sən deyir. Bundan iyi yedik, bir de bunu açacağım burada. Ya bunu boğulayım. Buraya da sen gelecek. Baxın ama evvel buradan gelirdi. İndi ben bir yaxşı gördüm ki, buradaki olan otaqdan
Gəldi belə keçdi. Buradan gəldi belə keçdi. Ola bilsin bu qalarda spanırıq. O çəkiz buradaymış. Baxın buradan gəldi. Çəkizdən gedərsə gedib yuxarı o boşluq yeri sındırmaq lazımdır. Sevin atar çıxmalıdır böyük ihtimal. Geç yuxarı. O gəlsin belə çünki açacaq o dəqiqə gələ bilər. O gəlsin bu. Gəldi. Yan tərəfdə. Çabuk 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 çabuk. Yuhu double attı. Yukarıdaki kafkaları düşürdü. Onu al da. Gel. Görürür, o kapısı olmuş sındırır. Adam da şimdi güçlüsə. Dedim maşına qatacağım, maşına qataq. Nasıl gidiyorum? Ha, indi öldü. Biraz orada gelmişim. Oyun məncə bir dəqiqədən az vaxt tutur. Zahılam. Qəşər keçdim, yıxılmadı. Yavaş-yavaş gedirdim həmiş oradan. Öyle düşündüm. Gəldi. Ayda. Ayda gəli bir şey çox yaxındır. Çox yaxındır. İçəri girməyimlə qapı açmağı bir oldu belə deyək. İndi otaqdan çıxdım. Otağa girdi. Vasay söndürmüşüm ki, bildirik saat gelmezsem, WhatsApp'ta qruplarda falan al. Nasıl böyle bir şey? Sonra telegramda da. Vasay söndürmüşüm. Yani reklama kadar falan yok. Yani reklam gelmiyor olsun ama bazı korku oyunlarında gelir. Ayda. Tamam. 20 dakika ayda.
Geldi. Çık ol, bir de otağa. Nasıl? O niye niye oldu, ben anlamadım. Bu kapıyı açır gibi içeri, neyse bu var. O ikinci mertebede de o kilitli kapı değil, problemdi. Neyse dakika gözleyelim orta ki bu... Başka otağa kaldı biz girmediğimiz falan. Aa, bildim. Konanı yaxşı atlamadıq. Yerlər qalıb hələ. Maşın üçün benzin lazımdır. Sonra o kiçik bir hissəsi lazımdır. O maşına bilmədiyim bir şey. Bunu bıraxın. Və sən artıq gəl də. Mən gəlir. Orada o kahveden gidip çıxırdı, böyle bir şey olur işte. Oyunda bugular elbette eləmişim. Mesela yatağın altında sürekli gidip çıxdım, gidip çıxdım. Geçin, yatağın altında orada. Hə, bak bu... Bu burada... Ay da, bu hala burada var. Zibilə qalsın. Yadıma düşdü. O kapıyı açdıq ama şeye götürmədik. Kapıyı açtım, orada eşyaları götürmedim ama kaçtım. Aslında hayatta böyle bir yer olsaydı ben çoktan ölmüştüm. Böyle Azerbaycan yemeği aslında böyle şeyler olmaz bizde. Ama neredeyse böyle şeyler Amerika'da da olur diye. Böyle bir şey. Godzilla gelir, harika ölçülür. Tufan olur, harika ölçülür. Ne var bu halde ülkede adam yaşamadı. Yaxşı ki bir de olmuyor böyle şeyde. Ben yataş kazanımı bulam. Evet. Sese gel ha. Səsi elə zəif gəlir ki. Ya bu səsi də eşidir, yavaşam. Baxın. Şap şap. Vıcık vıcık. Bu səsə gəlir. Bu adam yaxşı eşidir, amma zəif görür. Çünki uzaqdan bilməyə görmürdü. Zərf görməyinə zərf görülmüş. Hər xırdə biz səs edər. Amma o deyim, əhlin düşmə səsiylə o... Adı nədir? O quyuyu çeviləndə o səsini necə işitmir mən almamam. O oyundur. Eləyir bir şey. Kanka. Baba sen yanır mı kim oldu da yanır? Öyle bambalı bambalı yerlerde de yanır ki. İşte babam şey. Ay zibi. Gidip o hörümçeyi niye yetiştirmedi bizi yetiştirdi lan? Yazdırır ha, Allah haqqı. Bunu götürüp indi kasacağım kuknadan o aşağıya. Ha. Yoksa yok. Ha, yok iyi. Ay.
şey. Anladım cehenneme. Ya bu play olsa ne olabilir? Garajı açmak için bir hazır olabilir. Ha. Bir de masak çakladım, birini görmüşüm, birini kapan. Al yarak kamak edelim. Aha yok oldu bakayım. Şu kokuyu kesti de. Kalk kız varmış, hiç görmemiş hemen zanlı. Dedim orada toku çeksin. Ayda. Olsa diye size öpüşmüşüm. Problem değil. O video uzatmak istemiyorum. Çok uzun bir video. Sonra millet bunu hakasla bakacak. Ben anlamadım. Mesela korku oynuyor da en güzel biz geçecektik. Bazı kanallarda 23 dakika falan. Ben tekrar diye desem düz diye anlamadan geçsem. Para koymam. Ay zibil. Çok iyi. Sağ aşağı atmayacağım. Ama o diyeyim ki buradan atayım. Mesela buradan sağ oradan aşağı da. Gel. Yalım sağ doldu. Biraz kesim. Koy biraz kesim. Saklayalım. Gösterelim. Bak Allah aşkına. Ne daha koyayım sağ. İkincisini de mesela serios olmanı bekliyorum. Predator çıkmayın aman ağrılır. O geçer. Hayda. Gel kenarda keçi bir yerde. Atım sen. Yukarıda aa benzin. Benzin yukarıdaymış. Bak ben mantıksız da atmak. Bir damla yukarı çıkarak lazım olan. Of şu telaları tuttu. Tela atma. Tela atma. Benzin tela atma. Neyle gıdalanır böyle mertip olarak desek. Kafayı yemiş adam. Başındakine bak hadi. Ay zibil, ay zibil geldi. Ay da gelir geleceğimi bilirdim, şüphelendim. Çıxdım çölə oradan gözləyirdim. Of. Of şu maşını açmalıyıq, qaçmalıyıq axırda. Maşını da tamamlayım. Baxın da sağ olun. Bu maşını da görüşərik inşallah. Dostlar, ikinci iki dənə tələ qoydu qapıya. Birincisində tutuldum. Yanda da taxta qıcırdadı. Üçüncü günə keçdim. Tələn biri qalıb deyəsən orada. Ayda biz neyini yəyik? Biz bütün hər şey də yuxarıdadır. Bir dənə çıxış oladı. Giriş iki yerdən. Çıxış. Oh.
Ay zibilinde de o kaldı. Ha sındırmıştım bunu. Yardıma düştü. Kapat. Valla yok. Oh görmedim. Bak bak burada indi 5. İndi gör neçədə qabaq olacaq. Bak get dostların gücünə. Bak ölsəm özü 4-cü gecə oldu. Ölsəm buraxacam çəkib atacam vecimə deyil Allah haqqı. Cəhət buradan bura bəxtsizlik olmaz da. Gül kimi gedirdim. Nəyə öldüm mən yuxarıda isə onu da bilmirəm. Ay yuxarıda da məntiqsiz yer axıya döndü. Hadi böyle. Tez eləməliyi çox hissidir. Bak ölmək istəmirə 5-ci gecədə sonra topallayacaq. Biz ondan qaçmayaq. Özü biz ondan məzələnməyəcəyik. O bizdən məzələnəcək. Qan içində də artıq əri. Sən gəl bu qadara gəl. Sonra topal geyimdə. Aşağıdan da qıcırdı gəlir. Buradan necə eləyəcəm bilmirəm. Gördü. Promoy qaçacam. Qapı açdı gəldi. Qaç. Çox pis baxın axıyırıq. Elə belə axsama deyirəm. Məni gördü qaçdım. Bax buradan da geri qayıtmasan da. Baxın qapı buğu dolar yox da. O tələsən qoydu. Şərəfsiz. Buradan aşağıya atım heç olmaya müvəqqəti geçsin oğa. Oradan tez götürüm. Axmaqlıq eləyirəm desəm bir asla qorxuram çünki. Əməyimiz boşa getməsin. Bunu oxumuşam mən. Təcrübə deyilmişam maraqlı. İtib etmirəm. Paylaşmışdım yox. YouTube atmamışdım yani. Çox video olur be dostlar. Həddindən çox 40 dəqiqə, 30 dəqiqə. PUBG Lite, Mobile, Minecraft. Dəhşət çox pis videolar olub. Belə başlar yaxşı idi. Axı da pisləşib kanalı silmək məcburiyyətində idim. Üzülmüşəm elə. Əsəbləşib belə videoda çəkmədiyim olub. Deyək çəkmirəm, mənə alınmazlar. İndi her şey yaxşıdır da yani indi çəkirik. Həvəsləndim çəkdim. Bak bir şey tez həvəsləndim, tez deyə soyuyorum. Çox tez. O dəqiqə. Ayda. Ayda. Benzin qaldı da. Çox. Adam buradaydı bilirdi. Gel gel buradan. Şey.
çok saxsıyırıq. Tam da 5-ci də nə olacaq indi? Dirədim bilmirəm. Maşının bir az, çox az hissəsi qaldı. Gedim yuxarıda da şiqaf var. Ona da gedim baxalım. Bu kadar da var bir şey. Kızdı sen. Kızdı kapıyı. Kapıyı kızdı. Zibile kalsın, zibile. Yok ayağı şıktın dedi. Mal. Axsıyıram oradan taxtan yanına gedim, maşına xotlayım. Qapağa benzin çatmır, of. Oyda, gedib taxtayım bu qana dəydiyi. Axılsın, sən getmək istəyirdim məndə. Bak özü qorxdum. Çox qorxdum, tüklərim biz durdu. Allah qeyləb siz qorxdu. Ayda, son gün. Deyəsən öldü dostlar da. Bizə da çarə yoxdur artıq. Yuxarı geldi bu yoksa. Gel. Allah sağ salama çıxaq gedir. Gözsak geldim. Yuxarı. O aşağıdadır yuxarıda. Ay nəsə belə bir şey də deyəm. Yəni səni gətirək bura, burda soxşu. Gəl bura. Yəni bir tək gedim. Gitti kalkmalara da orada. Oksiyon kutulara. Aşıktım. O video 40 dəqiqə oldu, zarafatsız çox oldu. Bəlkə dünyanın çoxu beləli beni kesənməyən adamı.
maşının hansı hissələrdən utandı? Deyəsən içim çox. Oh yes. Gedir əmə bu lənət yerdə. Biz axıcıyırıq ya. Biz niyə belə yiyik? Neysə. O şimdi bu xalaşqan əlindən qaçdıq da. Səhsən. Bir də qafızı kəsmədik də, əfsə. Nəsə maşından biraz çətin idi. Hər nəysə, bu videodan da bu qədər. Özünüzü yaxşı baxın, sağ olun, salamat qalın. Yəni, qorxu oyunlarında təcrübəm belə, necə deyim, qorxu xoşlayıram amma filmlərini falan da. Oyunlarından heç zəhləm gedir, çox xoşum gəlmir. Granny'di bir tane en yakışı bildiğim sadece bu. Granny'den de korkmuram. Hala bundan göz kurtarmam. Her oyunda belə yemi. Korkum var yine de ama azdı. Ne deyim ki korkum azdı. Granny'de var ama yine korku. Onun için göz kurtardım. Üzürlü sayın. Yani bu kadar. Davamını istəyirsinizsə, deyərsiniz. Başqa oyunlar da əlbəttə çəkəcəm. Bildiyimi. İkinci oyun olsun, Evil'in olsun. Şeytan rahibi oyunu. Onu oynayacağım bu yaxınlarda. Sabah belki Brawl Stars falan. Brawl Stars çektim belə. Olsun. Hər neyse. Sağ olun. Salamat qalın. Özünüzü yaxşı baxın. Sağ olun.